Salam, hər vaxtınız xeyir olsun, real tamaşaçılarımız. Məlumuz olsun ki, yəqin ki xəbəriniz də var əslində, ayın 14-də separatçı rejimin, Dağlı Qarabağ separatçı rejiminin qondarma lideri Baku Sakyan Amerika Birləşmiş Ştatlarına səfər etdi və orada hətta qanunverici orqan olan Kongresdə bir sıra görüşlər keçirdi, erməni lobbisinin nümayəndələrlə görüşdü, erməni pərəst kongresmenlərlə görüşdü. Təbii ki, rəsmi Bakının bununla bağlı ciddi bir nota səviyyəsində reaksiyası oldu. Amma reallıq budur ki, bu səfər baş tutdu. Bu və bizi maraqlandıran digər suallarımız var, çox ciddi suallarımız var. Və təbii ki, bu sualı qonağımıza ünvanlayacağım. Qonağımız ex-Xarici İşlər Nazirimiz Tofiq Zülfüqarovdur. Tofiq Məm, hoş gəlmişsiniz. Salam. Tofiq Məm, deməli, hələ münaqişə ocağı olaraq qalan və o münaqişə ocağında separatçı bir rejim yaradıb. Onun başında duran Ohanyan kimi bir adamın Birləşmiş Ştatlara səfər etməsi, erməni pasportu ilə getməsi və bu ölkənin sərhədlərini çox normal bir şəkildə, sakit şəkildə keçməsi sizcə Birləşmiş Ştatların xeyrinə işləyən bir məsələdir, yoxsa erməni lobbisinin gücünün təzahürüdür? Birincisi onu qeyd eləyək ki, bunu rəsmi səfər kimi təbii ki, adlandırmaq olmaz və qiymətləndirmək olmaz. Çünki yenə də bu insan işğalçı administrasiyanın rəhbəridir. Yəni, işğal ərazilərimizdə Ermənistan tərəfindən yaradılmış işğalçı administrasiyanın rəhbəridir. Təbii ki, bir oyuncaq bir vəzifə tutur və onu təbliğ eləmək üçün erməni tərəfi, yəni Ermənistan ilk növbədə və erməni lobbisi çalışırlar, ona hansısa siyasi imic yaratsınlar. Və bununla əlaqədar olaraq bu səfərləri təşkil edirlər. Təbii ki, bu erməni lobbinin bir növ fəaliyyəti nəticəsində baş verən bir hadisədir. O ki, qalır kongresdə görüşlərinə, gəlin biraz aydınlıq gətirək, yəni o hansı Buyurun. Səviyyədə olan görüşlərdir. Ümumiyyətcə, kongresdə bu cür və buna bənzər görüşləri təşkil eləmək bir adətdir, çünki 5 dənə, 10 dənə kongresmenlər yığışandan sonra istəyirlər və ictimai, belə deyək, istifadəsində olan bəzi yerləri, kongresin bəzi yerlərini təbii ki, istifadə eləyə bilirlər. Kongres deyəndə biz nəzərə tutmalıyıq ki, orada olan adamlar bilirlər ki, 6 ya 8 dənə binadır. Hətta sizə deyim ki, kongresin binaların arasında yer altı metroya bənzər bir keçidlər. Yəni orada demək olmaz ki, də əsas binada nəsə eləyiblər və s. Bu çətindir demək və bu baxımdan təbii ki, lobbi, erməni lobbisi, onlar bu mexanizma nə tər olur? Hansısa şirkəti tuturlar, lobbiçilik eləyən şirkəti və lobbiçilik şirkətinə pul keçirilir. Və bunun nəticəsində 5 dənə, 10 dənə istəyirsiniz, 10-15 dənə nə qədər pul köçürsəniz, bir o qədər orada kongresmenləri cəlb eləyə bilərsiniz. Bunu mən istəyirəm nəyə görə belə açıqladım? Çünki bu onlarda rəsmi olaraq və qanunu olaraq bir fəaliyyətdir. Yəni bu pul köçürmədən sonra onun vergiləri də verir həmən bu kongresmin. Sonra özünə yazır da maaşı və s. Yəni bu pulla alınan bir tədbirdir. Gəlin bunu, amma icraçı, belə deyək də, qurumlar, Amerika Birləşmiş Ştatları ona aid öz mövqeyini bildiriblər və deyiblər ki, onlar bu cür qurumu, yəni Bako Sakyan tanımırlar. Burada da iki, belə deyək, standart biz görürük. Biz bir başa düşürük ki, Amerika Birləşmiş Ştatlarında bir viza almaq üçün az qalıb ki, bütün qovumların məlumatını verəsən və s. Yəni, bu hansı adamdır? Bak, o Sakyanı təbii ki, tanıyırlar da. Təbii, təbii. Onu tanıyaraq icazə veriblər ki, o gəlsin. Yəni, siz özünüz də bilirsiniz ki, bəzən elə bir səbəb tapırlar və vizanı vermək. Amma bu adama veriblər. Və burada iki standartlıq artıq mövcuddur. Bu cür səfərlər ondan qabaqda baş verib. Hətta deyim ki, həm sədr ölkələri biz xüsusilə nəzər yetirməliyik bu fəaliyyətə. Həm sədr ölkələrinə, Fransaya bu cür səfərlər olub
Rusya bu cür səfərlər olub. Yəni, mən sualım onunla bağlı çox mən vermək istəyirdim. Ümumiyyətlə, bu məsələlər necə tənzimlənir? Yəni, dünya praktikası nə deyir? Bilirsiniz, bir növ praktika demək çətindir. Yəni, kimə nə xeyir verir, o cür də qələmə verirlər. Misal gətirim də. Misal üçün, biz indi Amerika Birləşmiş Ştatlarına qarşı hansısa tənqidə səsləndiririk. Amma bir 3-4 ay bundan qabaq Abramyan Moskvada yaşayan və Ermənistan diasporasının rəhbəri, onun ad günü olub və Bako Sakyan, həmən bu adam, o tədbirdə olub. Eyni zamanda həmən bu tədbirdə Lavrov da olub, digərləri də olub. Yəni, bu baxımdan bu da qanunları pozuntusu deməkdir və vasitəçilik eləyən ölkələrdə həmən bu səfərlərə və bu məsələlərə ciddi tənqid olmalıdır və imkan verilməlidir. Məsələ bir başqa prizmadan yanaşa toxunməli. Məsələ burasındadır ki, ikili standart çox ciddi şəkildə hər tərəfli özünü göstərir. Ta ki, Abxaziya, Asiyetiya, Dinestriyanı ölkə, ondan sonra Kırımın özü. Bax, bunların separası rejimlərinə ancaq təbii ki, Amerika Birləşmiş Ştatlarının dövlət sərhədini keçməsinə, viza almasına qətiyyən yol verməyəcəklər bunlar. Biz başa düşməliyik ki, bu məsələdə faizlə götürsək, bir filan qədər siyasət var, bir filan qədər maraq var. Maraqdan deyəndə ki, bu adamlar ki, hansı ki bu səfəri təşkil eləyiblər və görüşləri təşkil eləyib, mən dediyim kimi həmən bu mexanizma vasitəsilə real bir pullar alırlar. Bu kongresmenlərə aiddir və s. Eyni zamanda bunu da qeyd eləyək ki, orada siyasət var. Yəni, Azərbaycana bir növ təzik göstərmək üçün müxtəlif vasitələri istifadə edir. İndi hamı başa düşür ki, bu konflikt təbii ki, bir vasitədir ki, Azərbaycana təsir eləsin, həm də Ermənistana təsir eləsin. Üzr istəyirəm, Tövbə mənim, çox ciddi bir məsələyə toxunuz. Əgər təsir eləmək bir məsələsi ortaya çıxıbsa, mənə elə gəlir ki, burada təsir obyekti Ermənistan olmalıdır. Çünki Ermənistan Rusiyanın faktik olaraq forpostudur. Rusiyanın iradəsindən kənar heç bir addım ata bilmir. Niyə bu qədər cəlb edicidir onda ermənilər, Ermənistan? O bir mənalı bu suala cavab vermək çətin, amma mən çalışarım. Çünki Azərbaycana təsir eləmək üçün bəzən Ermənistanı xoda salmaq lazımdır. Bu bəlli bir şeydir. Yəni, Azərbaycana hansısa şəkildə təsir göstərmək istəyirsinizsə və biz bunu tarix boyu görmüşük, Ermənistanı qabağa verirlər, onun qondarma yaradılmış qurumları təbliğ eləyirlər və s. və biz bunu görürük. Yəni, əsas məqsəd, gəlin açıq danışaq, bölgədə ən güclü olan ölkə təbii ki, Azərbaycandır. Həm əhali baxımından, həm iqtisadi baxımından, həm siyasi baxımından. Həm sabitlik baxımından. Sabitlik və digər məsələlərə aid. İkinci məsələ gəlir ki, bu lobbiçilik işi necə biz aparaq? Yenə mən bir şeyi yada salmaq istəyirəm. 3-4 ay bundan qabaq yadımızdadırsa, Azərbaycanı çox ciddi şəkildə tənqid edirlər ki, Azərbaycan göyə ki, pullar xərcləyir lobbiçilik işinə. Bəs indi bu adamlardan soruşmaq lazımdır. Biz xərcləməsək, ermənilər xərcləyirlər. İkinci bir məsələ. Yaxşı, siz belə deyək, dırnaq arası ifşa elədiniz ki, Azərbaycan bu pulları xərcləyir. Gedin indi ermənilər ifşa eləyin. Yəni, kongresmenlər və ya haradasa Utah-dan və Arizona-dan gələn kongresmenlər, Ermənistandan xəbəri var, Dağlı Qarabağdan xəbəri var, pul olmasa gələn deyil, təbii ki. Yəni, bu baxımdan bu dünyada qəbul olmuş bir praktikadır. Əgər dostlar istəyirsənsə, gələk pulu xərcləyəsin. Tövbə məlim, bu gecə əməkdaşlarımız Amerika Birləşmiş Ştatlarındakı səfirimizin müşaviri ilə əlaqə saxlayıblar. Ciddi şəkildə açıqlamaları oldu. Onun yeri gəlmişkən, bugün bütün gün boyu onun açıqlamasını biz xəbərlərimizdə verəcəyik. Orada çox maraqlı bir şey deyir. Əslində, bunlar orada otura-otura, səfirlik olaraq, bizim diplomatik nümayəndələrimiz olaraq, onlar da çox ciddi şəkildə informasiya ala bilmirlər, məlumat ala bilmirlər. Sizcə bu nə dərəcədə diplomatik qaydalara uyğun bir şeydir? O ki, qalır kongresə, orada mənim bildiyimə görə imkanlar çox genişdir və bu imkanları genişləndirmək üçün mən dediyim istiqamətdə gərək iş aparılsın. Yəni, siz hansısa nüfuza, imkanlara malik olmaq istəyirsinizsə, təbii ki, bu işləri qurmalısınız.
Yani bir sözü de yada salmak istedim. Tarihten belli olan sözdü de. Napolyon'a deyirlər ki, müharibəni udmaq için ne lazım? Deyir, üç tane şey. Birincisi pul, ikincisi pul, üçüncüsü pul. Üçü de pul. Bəli, yani bu baxımdan dostluq da pulla kazanılır. Yani bu, bilirsiniz, bunu açıq danışmağa belki de siyasetçiler belki boynuna almıyorlar. Ama ictimaiyyatla temasda olan insan gerek bunları desin. Ve ben açıq deyirəm. Yani xarici siyasetin esas belə deyək, imkanlarından biri kimisə təbliğ eləmək, kimi təbliğ eləyirsən indiki dünyada? Yani çok çətin bir məsələ. Biz yani dostları kazanmak için gerek ermənilərdən daha çevik olaq, daha fəal olaq ve təbii ki daha bu məsələlərdə daha aktiv olaq. Təbii, təbii. Deməli bu mənim yəqin ki sizin de xatiriniz olar. 99-cu ildə bir də səhv eləmirəmsə 2002-ci ildə Baku Sakyanın xələfi eyni analoji səfərlər olmuşdu. Birleşmiş Ştatlar Marafon Kongresi'nde görüşmüştü. Sadece olarak indi tarix değişib. Yani eyni analoji adım atılır. Ve mesela o vaxta biz yazdıq en yüksek seviyelerde. Arkadi Qukasyan idi. Arkadi Qukasyan. Biz buna en yüksek seviyelerde reaksiya verdik. Ama ne baş verdi aslında? O baş verdi ki bu seferler yine de baş tuttu. Növbəti bir sakitçilik mərhələsi geldi. Ve nəticə oldu ki Baku Sakyanın növbəti bir seferde reallaşdı. Ve unutulub gedəcək. Əslində hansı addımlar atmaq lazımdır? Bəzi məqamlarda reaksiya vermək lazımdır. Bəzi məqamlarda heç reaksiya lazımdır. Yəni onun səfəri Amerika Birləşmiş Ştatları üçün, yəni onun xarici siyasəti üçün bir əhəmiyyətli deyil. Yəni heç nədir. Bəlkə bunun 5-10 nəfər diqqət yetirib ya yetirməyib. Əsas məqsəd bizdə olan əmələ gələn reaksiyadır. Ve ona göre ben misal için bunun seferine çok büyük bir önem vermesi taraftarı diyorum. Gedib xırda bir insandı. İndi herkesin özünü istenilen şekilde adlandıra bile. Kimse ona inanır, kimse ona inanmır. Yani ona çok büyük önem verende ele bir biz imkan yaradırıq ki bunu sifariş eləyənlər. Deyirlər, hə, bizim məqsədimiz baş verib, yəni biz nail olduq hansısa nəticələrə. Yəni, hərdən bir ona çox fikir də verməmək bəlkə də daha düzgün olardı ki, onların məqsədləri nail olmasınlar hər halda. Trump dövlət katibini dəyişdi və Mərkəzi Kəşfiyyat İdarəsinin rəisini o posta gətirdi. Sizcə bu Birləşmiş Ştatların siyasətində nə isə dəyişəcək? Baxın, görün, hemen bu səfər nə vaxtı baş verib ki, Dövlət Departamentin rəhbərliyi olmaya vaxtı və açıq sizə deyim ki, indi orada burada olan məlumatlara əsaslanaraq demək olar ki, Dövlət Departamentin belə deyək, fəallığı heç də yüksək səviyyədə deyil. Yəni bu seçkilərdən sonra biz görürük ki, Dövlət Departamentinin çoxlu miqdarda bir təcrübəli diplomatlar ya gedirlər ya da öz fəaliyyətində belə deyək də durğunluq, bir növ durğunluq var. Və məhz bunu istifadə eləyərkən ermənilər bu cür provokasiyanı yəni belə düşünürsünüz ki, o boşluqdan istifadə elədilər. Təbii, təbii. Çünki əgər Dövlət Departament istəsəydi, təbii ki, bu səfər baş verməzdi. Topman, bilmək istəyirəm ki, bu Birləşmiş Ştatlar kimi bir ölkənin imicinə bax bu tip şeylər hansı formada təsir edir? Heç bir təsiri yoxdur, çünki bu hadisəni heç də onlar görməyiblər. Mən sizə açıq deyim ki, 5-10 nəfər erməni bundan sevindi. Yaxşı, bir 50 nəfər. Biz də burada narahat olduq, ermənilər də indi şeydi, biraz sevindilər. Və salam, bunun nəticəsi budur. Amerika Birləşmiş Ştatlarının siyasətində, ictimaiyyətin diqqətinə bu səfər heç bir, belə deyək də, gündəmdə olmayıb. Az əvvəl erməni lobisinin fəaliyyətindən bağlı bir ki, fikirlərinizi bildirdiniz. Bizdə bu sahədə vəziyyət necədir lobisçilik sayəsində? Təbii bu iş aparılmalıdır. Vəziyyət heç vaxt qanaət bəxş ola bilməz. Çünki bizim qarşımızda duran təcrübəli və xarici ölkələrdə yaşayan və
o təcrübəsi tarixən onlar digər bir ölkələrin erməniləri nəzərdə tuturam. Digər bir ölkələrdə yaşayırdılar və onların bu işlərdə təcrübəsi bizdən qat-qat çoxdur. Yəni bu onların mentalitetinin bir hissəsidir ki, onlar daimi çəkməcədən tutmuş siyasətçilərdən hamısı bu təbliğatla məşğul idilər. İndi biz bu işi başlamışıq. 25 il kifayət eləmədi bizdə normal bir formalaşma başlamışıq. Hər halda biz də onlara ciddi şəkildə zərbə vururuq hərdən bir və bunun təsiri var. Təbii. Və məhz bizə qarşı olan o kampaniya ki, yenə onu yadına saldım ki, bizi təbliğ eləyirdilər ki, biz lobbiçiliyə pul xərcləyirik, o burada və orada siyasətçiləri alır. O da onu göstərir ki, bu iş bizim gördüyümüz iş onları narahat eləməyə başlayıb və onun qarşısını almaq üçün yəni diskreditasiya kampaniyasını aparıblar. Və mən bəzilərə məsləhət görərdim ki, bəzən bizdə də görürsən buna aid müxtəlif fikirlər səslənmişdi. Bəzi adamlar bunu daxili siyasətdə istifadə eləməyə cəhd göstəriblər. Və hətta mən də öz fikirlərimi söyləyəndə mənə də tənqidlər səsləndiriblər. Amma indi təzədən gərək fikirləşsinlər ki, nəyə görə ermənilər indi fəallaşıblar. Bəlkə bu kampaniyanın nəticəsində və bizim bəzi istiqamətlərdə işimizin zəiflənməsinə istifadə eləyərkən bunu eləyiblər. Tofiq bəy, hadisələrin gedişi nəyi göstərir? 2018-ci ildən siz nəyi gözləyirsiniz? Yəni, ötən illərdən müqayisədə də. Ən ciddi nəyə olaraq görürsünüz, gediş olaraq hadisələrin gedişini izləyən bir şəxs kimi? Mən hesab eləyirəm ki, danışıqların əhəmiyyəti, yəni ictimaiyyət qarşısında tam sıfır səviyyəsindədir. Yəni, ondan kimsə və nəsə gözləyən yoxdur. Yoxdur, demək ki. Nə Ermənistanda, nə Azərbaycanda. Və bu, əsas problemdir. Danışıqlar yoxdursa, deməli, ikinci məsələ qalıb, hərbi əməliyyatların barpası. Ya bunun qarşısını bir yoluna almaq olar. Yəni, belə təzik edən, belə deyək, Azərbaycana mı, Ermənistana təzik edən bu vəziyyəti saxlamaq çox çətin olar. Və istər-istəməz bu vəziyyət dəyişəcəkdir. Ya da ermənilər öz mövqeyini başa düşmürlər. Və hətta bir məsələyə də istəyirəm, diqqət yetirəm. Misal üçün, bu Bako Sakyan, bilirik ki, o Xankəndində yaşayır, Dağlı Qarabağdandır və s. O bəyən başa düşmür ki, orada 40-50 min adam qalır. Əgər müharibə bərpa olunsa, əsas zərbə ilə onlara deyəcək. Yəni, bunun qarşısını, bu təhlükənin qarşısını almaq üçün və yəni senata getmək lazımdır, kongresə getmək lazımdır. Gərək real danışıqları aparsınlar, gərək hansısa mövqeyləri göstərsinlər ki, bu müharibəni aradan götürsünlər və təhlükə onların başlarının üstündə olmasın. Məli ilə gəlir ki, Torq müəllim, bir neçə gün əvvəl, deməli, çox bir geniş səviyyədə silahlı qüvvələrimizin təlimləri də olaraq bu və ya digər mənada bir siqnal olmalıdır. Aprel döyüşləri göstərib ki, indi müharibənin birinci Qarabağ müharibəsi ilə müqayisə eləsək, tam fərqli bir formasını alıb. Yəni, qabaqlar olduğu kimi bu tərəfdən pulemiot, bu tərəfdən granatamiot və s. o səviyyəsində hərbi əməliyyatlar olmayacaq. Çünki indi apreldə biz görmüşük ki, demək olar ki, spetsinazdan başqa heç kəs birbaşa düşmənlərlə, belə deyək də, tamasda olmayıb. Yəni, o tərəfdən atılıb, hansısa zərbələr vurulub, bu tərəfdən cavab olaraq zərbələr vurulub. Yəni, özdə hərbiçilər dediyinə görə, apreldə Azərbaycanın hərbi imkanların 5-6% cəmisi istifadəyə olunub. Yəni, bu baxımdan, yenə də deyirəm, bu Bako Sakyana məsləhətim ondan ibarətdir ki, sabahısını fikirləş. Çünki əsas zərbə demək olar ki, bu bölgədə olacaq. Orada Azərbaycanlar qalmayıb. Və əgər ermənilər üçün hansısa yaxşı bir gün görmək istəyirsən və gələcək hansısa fikirləşirsənsə, kongresə yox, gəl Azərbaycanla danış, gəl bir dil tap və s. Yəni, bu baxımdan mənə elə gəlir ki, onlar öz siyasətini ciddi şəkildə. Bako Sakyanı deyəndə mən ümumiyyətlə Ermənistanı nəzərdə tuturam. Sizcə bu Ermənistanın iradəsindən asılıdır?
Bilirsiniz, onların bədbaxtçılığı ondan ibarətdir ki, onların siyasi elitası populist şuarlardan istifadə edib öz ölkəni də, öz xalqını da demək olar ki, problemə gətiriblər. Onlar bölgədə izolyasiyada qalıblar. Nə iqtisadi imkan üçün... Ən böyük layihələrimizdən kənarda qaldılar. Təbii ki, əgər razılaşma olsaydı o proyektlərdə... Bilirsiniz, bizə cavab olaraq yalandan deyirlər, biz yol dişmişik, neynəmişik. Bu, sən bu yolla neynəyəsən, nə yapararsan? Bazarı götürsək, yəni bizneslə məşğul olan adamlar bilirlər ki, hər bir biznes üçün əsas məsələ müştəri olub-olmamasıdır. Təbii. Yəni, Dağlı Qarabağda nə müştəri? Misal üçün, Yerivanın özündə nə müştəri? Yəni, onların əhalisi iki qat azalıb. Təbii ki. Yəni, bu proyektləri hərdən bir bizi qıcıqlandırmaq üçün o yol tikirlər, bu yol tikirlər. Birincisi, hərbi cəhətdən bu yollar çox zəifdir. Yəni, bir dənə elə cığırlardan, dağların arasında olan yolu kəsmək o çox problemdir. Yəni, bu baxımdan, yenə də deyirəm, onlar real siyasətini aparmırlar Ermənistanın elitası. Və çox şeylərə lazımı diqqət yetirmirlər. Onlar hesab edirəm ki, Rusiya Türkiyənin yaxınlaşmasını ciddi şəkildə qəbul eləmirlər. Sonra Azərbaycanın Türkiyənindən münasibətlərin güclənməsi faktorunu qəbul eləmirlər. Yeri gəlmişkən, Tovif Məhəm, çox özür istəyirəm sözünüzü kəsdim. Bəlkə də şablon səslənəcək, amma əslində çox böyük məntiq var burada. Türkiyənin mənafiələrinin güclənməsi, Afrin əməliyyatı, Suriyadakı əməliyyatlar filan, Türkiyənin artıq bir söz sahibi olaraq ortaya çıxması təbii ki, erməniləri narahat edir. Azərbaycanın mənafiəni hansı formada Dağlıq Qarabağ məsələsi ilə bağlı xeyir verə biləcək bu? Türkiyənin söz sahibi olması, güclənməsi. Bir mənalı onu demək olar ki, bəzən gücün istifadəsindən daha əhəmiyyətli olan bir faktor var. Gücün istifadəsinin təhlükəsi və indi erməni dövləti və erməni cəmiyyəti məhz bu təhlükə altında, psixoloji təzik altında yaşayır. Bəzi bizdə də təzik var, yəni qaçqılların, didərgin olmuş insanların olması, işğal torpaqların faktoru və s. Amma onların hər gün duranda fikirləşməsi ki, müharibə sabah ya birisi gün başlayacaq, bu çox böyük bir psixoloji təzikdir. Və bu təzikin nəticəsində adi adam fikirləşir ki, mən burada bir ev tikeyim, yoxsa yox. Mənim uşağımı oxumağa hara göndərim? Burada mı qalsın, oxusun, yoxsa geçsin ayrı yer? Və onlar bu ayrı yerləri seçirlər və demək olar ki, bu siyasətə ayaqla, necə deyirlər, səs verirlər və qaçırlar o bölgələrdən. Təbii, mən hesab edirəm ki, bu böyük bir problemdir onlar üçün. Tovif Məhəm, təşəkkür edirəm sizə, minnətdaram. Buyurun. Bir daha sizə xatırladım, hörmətli tamaşaçılarımız, müsahibimiz Azərbaycanın ex-Xarici İşlər Naziri Tovfiq Zülfüqarov idi. O, bizə Bako Sahikyanın separatçı, Qondarma Respublikanın rəhbəri Bako Sahikyanın Birləşmiş Ştatlara səfərini şərh etdi, bizim suallarımızı cavablandırdı. İnşallah yenidən görüşərik, sağlıq olsun.